Adem Paşa'da. Neyiniyim gelim karşılayayım. Neyiniyim? Adem gelip. Neyiniyim? Necə eliyim? Hara gedim? Ne alım karşılayayım Adem'i? Profesör gelip, büyük adam gelip, müdürüç insan gelip. Necə eliyim? Necə gedim? Nətər eliyim? Mən boyda 31 yaşında kız kaçacağım 9 yaşında uşağın qucağına. Neyiniyim? Bəziləri kimi izləyici acı deyiləm. Cumum 9 yaşında uşaqdan primkasın. Bilirəm, bəzilərimiz həqiqətən utanmırsınız da. İndi mən onunla danışmasam da, canlatmasam da, əmənlə o sayəsində canlılarınız qalxdı bəzilərimizin. 300 nəfərlə otururduz uluya uluya. Ayıf da öyle, indi çəkimsən 9 yaşında uşağı yanıqa, obrusunu saymırsan. Zar elə, neynləm, zar elə. Narahat olma. İğne bucir, vaxt paton bucir. Sən də narahat olma. Cəmatın səhifələrinə atırsanız, mıpam. Ha, sən də. İdi, idi, paşla, idini, aşla, anar asla. Hələ kef elə bir. Gəz dalon. Privet.